Və hər kəs salam uşaqlar, sizlərlə mən Mox və biz bugün uşaqlar sizlərlə top 10 oyun internetsiz oyunlar, 10 dənə internetsiz oyunlar sizə göstərəcəm. Ən qəşəng, ən maraqlı oyunları göstərəcəm. Və nəysə, gəlin başlayaq. Birinci sizə dediyim oyun Stickman Hook. Bu oyunu oynayın uşaqlar. Bu oyun çox maraqlı oyundur. Gəlin sizə göstərəm. Burada hoppanırıq, belə buradan tuturuq. Bir də lazımdır finishə satmaq uşaqlar. Baxın. Gəlin ikinci raunda keçək, baxın. O belə basırsan ekrana, belə tutulur uşaqlar. Çox maraqlı oyundur. Burada levellər də var. Adamlar da var. Təzə skinlər də var, yəni kostyumlar. Belə də oyun. Və uşaqlar burada bir də başqa xəritələr var, fərqli. Oyuncuların skinini də istəsəz dəyişdirə bilərsiniz. Belə çox maraqlı oyundur bu. Tutursan buradan finishə qədər çatmalısan uşaqlar. Və nəysə, gəlin keçək başqa oyuna. Uşaqlar, bizim ikinci keçdiyimiz oyun Kutrop. Adı Kutropdur uşaqlar. Bu oyun çox maraqlıdır. Birinci qapını döyürsən, belə korobka gəlsən. Orada Kutrop baxır, açmalısan. Bir də bu o belə nə deyirlər buna? Onları kəsməlisən də ki, onun ağzına geçsin Kutropun. Uşaqlar, burada deyəsən skinlər də var. Burada ulduzlar da almaq. Burada ulduzlar da almaq olur, deyəsən pullar da olur. Və belə bir oyundur. Uşaqlar, burada ən lazımlısı xal qazanmaq da var. Burada orada birincidən lazımdır ki, onun ağzına girsin o konfet. Oyunun marağı bunda deyil. Onu edirsən. Və partlatdıqca belə edirsən. Burada almaq da var nəsə. Nə istəyirsən ala bilərsən. Resurslar, zadlar ala bilərsən. Baxın belə bir şeylər. Gəlirsən, hoppanırsan, ulduzu tutursan. Gərək hamısı maçlarda, yəni hamısı oyunlarda, hamısı levellərdə deyəsən ulduzu tutmaq lazımdır. Tutmasan da belə birinci leveldə asandı. İkinci levelə qədər çətinləşir. Bu da eləməliydim. Əla. Bu oyun çox maraqlıdır. Sizə deyirəm, gedin oynayın, telefonla isə yükləyin bunu. Adı Kutropdur. Adı Kutropdur. Nəysə, biz keçək başqa oyuna. Uşaqlar, bizim üçüncü oyunumuz Fruit Ninja'dır uşaqlar. Bu oyun Fruit Ninja 2 kimi deyil. Bunun qrafikasında biraz fərq var. Nəysə, mən bilirəm ki, siz hamınız Fruit Ninja 2 oynamısınız. Heç kim deyəsən biri görməyib. Ona görə mən biri sizə çalışıram göstərməyə. Baxın, burada Skip'ə bastım. Deyir, Skip'ə bas. İndi neynədim ki? Burada bəzi yerlərdə uşaqlar, bombalar da olur. Baxın, bizə bunlar gəlir, bunları kəsməliyik uşaqlar. Birini kəsdik, ikincisini kəsdik. Üçüncüsünü, dördüncüsünü də kəsdik. Oyunda bombalar da olur uşaqlar. Tez reaksiya verməli deyilsiniz. Baxın uşaqlar, bombanı partlatsaq uduzuruq. Uşaqlar, burada deyəsən başqa bıçaq kəsmə modu da var deyəsən. Burada vaxtlar da var. Tez deyəsən kəsməlisən. 1 dəqiqə 20, 1 dəqiqə 30 dəqiqə qoyublar. Baxın, biz level getdikcə level artır da uşaqlar. Birincidə bir dənə gəldi. İndi ikincidə axıra qədər 1 30 dəqiqəyə qədər eləyəcəyik onu.
Və nəysə uşaqlar, gəlin keçək 4-cü oyuna. 4-cü oyunumuzdur. Burada Super Bear'dır, Super Bear oyunudur. Starta bassaq Super Bear ayılacaq. Baxın, bir dənə burada nəsə deyir. Hə uşaqlar, burada gəlin girək baxaq da. Super Bear. Adı Super Bear 1'dir. Bilməm ikincisi var yoxsa yox, amma bəlkə də 1 olar, bəlkə də 2 olar, bilməm. Məncə 1'dir. Hə də 1'dir, 1. Uşaqlar, ya da yox, Super Bear'ın ikincisi çıxmayıb. Normal Super Bear'dır elə. Uşaqlar, burada nə etmək lazımdır? Belə eləyim. Gedirik bura. Hoppanaq. Hoppanmaq. Hoppanmaq. Hə, adı hoppanmaq. Bu da vurmaqdır. Vururuq. Hop. Buraya götürdük. İndi neyək? A üstə gəl. Hə, hoppandıq. İndi bu A üstə gəl. Bu A üstə gəl uşaqlar. Neynəyəcəyik biz? Birinci A yoxsa B? Bilməm, gəlin baxaq görək neynəyək. Bu nə idi? Evet, getdik. Hə, 100% beləydi. Bunu biz eləməliydik. Hayda, eləyə bilmədim qıraqdan. Mən başa düşmədim bunu. B, A. B üstə gəl. Hə, bunu belə eləmək lazımdır. Bu daha özünü qabağa atacaq, daha tez gedəcək. Hə, belə. Birinci buraya bassın, riski bassın da. Sonra buradan qalxmaq olur, hə. Geri. Bizə deyir ora gedək. Neyse uşaqlar, bu oyun belə maraqlıdır, sizə deyim. Adı da Super Bear'dır, maraqlı oyundur. Burada deyəsən 3 dənə adamı, 3 dənə nətər deyim o. Hə, 3 dənə kimsə türmədə olur. Onu kömək eləməlisən və kimlərlənsə döyüşməlisən uşaqlar. Bu da belə oyundur. Bir də hasar tapmalısan ki, onu açasan. Və nəysə, gəlin biz keçək 5-ci oyuna. Və uşaqlar, 5-ci oyunumuz Danzimandır adı. Uşaqlar, burada oğlan seçə bilərəm. Danziman. Uşaqlar, burada steak nəsə yazılır, amma nəysə. Gəlin girək, baxaq görək. Hə, bunun qrafikası belədir uşaqlar, burada bizə nəsə deyirlər. Burada bizə nəsə deyirlər uşaqlar. Burada bir adam gəldi uşaqlar. Burada da boss var uşaqlar. Mən bilməm neyiniyim burada. Hə, burada gedə bilərəm bura. Hə, indi oyun başladı uşaqlar. Go. Deyir. Bu vurmaqdır, bu hoppanmaqdır. İndi hoppana bilərəm buradan, hə. Hoppandım uşaqlar. Belə bu oyun nəysə, gəlin keçək bu oyunun marağına uşaqlar. Bu oyun məsələn bir yol gedirsənsə, bunu oynaya bilərsən uşaqlar. Bu özü də üstəgəl internetsiz oyundur uşaqlar. Onsuz da mən video internetsiz oyunlardan çəkirəm. Top 10 internetsiz oyunlar. Uşaqlar girin baxın oyunlarıma. Neydi? Girin baxın. Yükləyin. Çox maraqlıdır. Bu oyunun marağı var ki, burada döyüşmək olar. Skinlər də var deyəsən. Burada pullar götürmək olar. Bunları qırıb pullar almaq olar uşaqlar. Bunları da qırıb indi bir dənə də tapanca var burada. Burada məsələn bosslar var uşaqlar. Nəysə bu oyunun adını sizə dedim. Danziman. Bu oyunu oynayın, çox maraqlıdır. Və gəlin biz keçək 6-cı oyuna. Və uşaqlar, bu da bizim 5-ci oyunumuz. Bu uşaqlar, bu belə bir oyundur. Burada butulkanın barmağı basırsan ekrana. Butulka hoppanır, belə gedə bilərik. 2 dəfə basanda 2 dəfə hoppanır, amma 3 dəfə basanda heç hoppanmır. 3 dəfə basanda yəni elə bilməyin ki, 3 dəfə hoppanacaq uşaqlar. Burada həm də maraqlı skinlər var butulkaya uşaqlar.
Bu oyun çox maraqlıdır. Burada gemlər yığırsan, təzə skinlər alırsan ya da bilmirəm nəsə alırsan da. Birincidən belə round deyə bilərsiniz hasanlıqda, amma axırda biraz çətinləşir uşaqlar. Gecə çətinləşəcək. Və nəysə, gəlin biz keçək 4-cü oyuna. Bu oyunda da adı da Bottle Flip 3D'dir uşaqlar. Bu oyun da deyə bilərəm maraqlıdır. Məsələn, bir yol geçsəz uzun uşaqlar bu oyunu oynaya bilərsiniz. Çox maraqlıdır. Sizə bir məsləhət deyirəm. Çox maraqlı oyundur. Yüklüyün. Adını da sizə deyim. Bottle Flip 3D uşaqlar. Nəysə, beləliklə biz keçək 6-cı oyunumuza. Uşaqlar və bizim 7-ci oyunumuz adı Banana Kong'dur uşaqlar. Burada dalımızca o qədər banan gəlir ki, biz basırıq, bura hoppana bilərik. Bizim dalımızca banan gəlir. Biz qaçmalıyıq, hoppamalıyıq, amma bir yerə də dəyməli deyilik. Uşaqlar, bananları da burada götürmək olur. Uşaqlar, bu oyunun qrafikası gördüyünüz kimi, baxın, qəşəngdir məncə. Məncə qrafikası qəşəngdir uşaqlar. Bu oyunu əlbəttə ki, yüklüyüm. Bu oyunda çox maraqlı şeylər baş verir. Və sizə deyim, bu oyun 100 neçə megabaytdır deyəsən. 89 megabaytdır uşaqlar bu oyun. İndi baxın, bunu yığdıqca buna basırıq, belə barmaqla eləyib. Bu dalımıza gələndə biz qabağa eləyə bilərik. O qədər banan yığsaq, burada qıraqda dolur. Sonra banan bizim dalımıza gəlsə, biz onu, baxın, belə eləsək, hop, daş qırılır, hər şey qırılır. Nəysə uşaqlar, bu oyun əlaydı. Nəysə, gəlin keçək 8-ci oyuna. Və uşaqlar, biz keçdik 8-ci oyuna. Uşaqlar, burada levellər var. Bu oyunu məsələn yol geçsəz oynaya bilərsiniz. Burada qabağa getmək, bir də sağa sola belə, yəni o oyunun tərəfindən qabağa getməkdir uşaqlar. Burada elə eləməliyik ki, düşməyək. Bu knopkalarda salto da eləyə bilərik uşaqlar, baxın. Bir salto elədik. Burada qıraqda üstdə də yazılır santimetr. Neçə yer getdin də uşaqlar. Bu məsələn dostunuzla oynasanız rekorda oynaya bilərsiniz. Kim daha çox rekord qırdı uşaqlar. Bu oyunun qrafikası da qəşəngdir uşaqlar. Bu oyun sizə deyim, yüklüyün əla bir oyundur. Amma beləliklə baxmayaraq hasant deyil. Çox çətindir uşaqlar. Bu oyunu mən özüm oynamışam uşaq vaxtı. Maraqlıdır. Bir də əladır uşaqlar deyə bilərəm. Siz də məncə siz də yükləyin bu oyunu. Və nəysə, gəlin biz də 9-cu oyuna. Və uşaqlar, bizim 9-cu oyunumuz Hill Dream Brother. Mən bilirəm ki, bəlkə də olar sizdən çoxu, hamınız ola bilər ki, oynamısınız uşaq vaxtı bu oyunu uşaqlar. Burada ən lazımdır qaza basmaq, vaxtında tormoza basmaq uşaqlar. Məsələn, biz uçanda indi göstərəcəm sizə. İndi tormoza basmaq lazımdır ki, trayektoriyan qəşəng tutsun. Burada benzinlər də eləməliyik. Çünki benzin bəzi yerlərdə tez gedir, bəzi yerlərdə gec gedir. Burada tuning də eləmək olar maşınlarımızı uşaqlar. Belə bir oyundur. Qrafikası əladır uşaqlar. Burada qızıllar da var. Qızıllarda gemilər də var. Bunlarla maşınlar almaq olar, yollar almaq olar uşaqlar. Manatlar yığmaq olar. Və nəysə, keçək 10-cu və uşaqlar, bizim sonuncu və 10-cu oyunumuz uşaqlar Traffic Rider oldu uşaqlar. Bu oyun əla oyundur uşaqlar, sizə dediyim kimi. Zor oyundur, zordur. Uşaqlar, bu oyun 10-cu və sonuncu oyunumuzdur. Adı Traffic Rider'dir. Traffic Rider. Uşaqlar, bu oyun çox maraqlı oyundur. Burada maşınlar almaq olur. Baxın,
maşınlar rəngindən dəyişdirmək olur. Baxın. Oyun əla oyundur. Mən sizə deyim. Ya da yola getsəz, drift eləmək olar, hər şey eləmək olar burada. XP qazanmaq olar, maşınlar əldə etmək olar, yəni maşınlar almaq olar, disklərini dəyişdirmək olar, yəni belə də tuning eləmək olar. Gecə başqa rejimlər də oynamaq olar uşaqlar. Bu oyunun qrafikası əladır, mən sizə deyim. Burada avtoşluq, drift zad əla gedir uşaqlar. Oyun yəni maraqlıdır sizə dediyim kimi. Uşaqlar, bir də sizə demək istəyirəm ki, bu oyun əla qrafikası var. Hər şey yaxşıdır. Baxın, yollar da var. Və nəysə, sağ olun uşaqlar. Bugün sizə 10 dən internetsiz oyunlar göstərdim. Və nəysə uşaqlar, görüşək. Sağ olun.